Buradan dəfələrlə getdim və Tarih mənim qəbulunda düşdüm. Və Tarih mənim araşdırma aparılır, heç bir araşdırma aparılmır. İndiyə kimi iş yubadılır. Dəfələrlə məni çağırırlar, işə baxmırlar. İndi bu dəqiqədə geydir, həmin bankomatdan pulları kim çıxartıb, indi də tapma mümkündür. Kanalımıza müraciət edən Lənkəran şəhər sakini Namiq Babayev bildirir ki, yaşadığı ərazidə yol tikinti idarəsində hər gün günəmuz işlədiyini və onun qarşılığında 10-15 manat civarında pul aldığını deyir. O əlavə edir ki, 3 il 2 aydan sonra isə işlə bağlı məşğulluğa müraciət etdiyi də isə məlum olub ki, sözü gedən idarə onu qanuni işçi kimi ondan xəbərsiz qeydiyyata salıb və pullarını mənimsəyiblər. Şikayətçi bundan sonra Lənkəran şəhər prokurorluğuna müraciət etsə də, onun şikayətinə obyektiv baxılmadığını deyir. Vətəndaş kanalımız vasitəsilə baş prokuror Kamran Əliyevə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Kəndimizdə yol tikinti idarəsində fəal kimi günəmiz işləyirdi. Günəmiz işləyirdim, günə 10-15 manat pul alırdım. 3-2 aydan sonra mən məsulluğa müraciət etdim və işə gedir, daim işə gedirəm. Sonra o da mənə məlumat verdilər ki, sən adı iş kartı var, sən də müqabilə 4 illik bağlıdır. Mən də ofisə gəldim, bəs müdiriyyətə bildirdim ki, həqiqətən ki, mənim adıma kim kart açdı da kim pulunu götürür mənimsin. Sonra da mənim kartımı mənə verdilər, 3-2 aydan sonra kartımı özümə qaytardılar. 10 ay işlərindən sonra mənə işdən çıxartdılar. Mən adım yerimə imza çəkmişdilər, imza mənə məxsus deyildi. Mən başlıq işlə məni azad edirlər, baş prokurora mən müraciət etdim Kamran Əliyevə. Kamran Əliyev Lənkərana gəlmiş, məni qəbul etdi və Tarih Ələkbərovə tapışırdı ki, vətəndaşın işinə mən oğlanım. Mənim imzamla müstəndik, Kənan Məlim vardı orada. İmzamı ekspediyaya göndərdi, Bakıya oradan rəy gəldi, həqiqətən ki, imzam mənə məxsus deyil. Ekspedinin rəyini mən onlardan tələb etdim, mənə vermədilər. Rəsmi müraciət etdim, rəsmi müraciət etdim, yenə də mənə vermədilər. Dedi, bizə olmaz, bizə bu məxsusdur, heç kimə verə bilmərik, mənə də vermədilər. Sonradan mən tapışırdım, həqiqətən mənə dərmiş ziyanı mənə ödəyin, mənə dedilər ki, ödəyəcək. Sonradan dəfələrlə getdim, Tarih mənim qəbulunda düşdüm. Və Tarih mənim araşdırma aparılır, heç bir araşdırma aparılmır, indiyə kimi iş yubadılır. Dəfələrlə məni çağırırlar, işə baxmırlar. İndi bu dəqiqədə gec deyil, həmin bankomatdan pulları kim çıxartıb, indi də tapma mümkündür. Mənə görüntüləri var, ancaq indiyə kimi araşdırma mənə deyilə gedir, ancaq araşdırma heç həlini tapmıyor, heç bir nəticə yoxdur. Baş prokuror yoldaş Kamran Əliyev, sizdən xahiş edirəm ki, mənim işimə ədalətli baxasınız.